Продолжаются ли попытки Запада открыть на Южном Кавказе? Qərbin Cənubi Qafqazda Rusiyaya qarşı yeni siyasi cəbhə açmaq fəaliyyətləri davam edirmi? Erməni mediası bir ay sonra, sentyabrın 21-də Fransa prezidenti Emmanuel Macronun Ermənistana gələcəyinə dair məlumat yayıb. Bu arada İrəvan növbəti dəfə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının təlimlərində iştirakdan imtina edib. No, upomenutyi vami vot eti rusofobskiye ustremleniya Zapada. Sizin qeyd etdiyiniz kimi, Cənubi Qafqazda Qərbin rusofob fəaliyyətləri davam edir. Biz dəfələrlə Qərblilərin regionda destruktiv fəaliyyətləri ilə bağlı məlumatlar vermişik. Bölgədə baş verənləri iyulun 18-də də şərh etmişik. Bu baxımdan Makronun elan olunan səfərinin məqsədi də bəllidir. Ermənistanın QTMT xətti ilə keçirilən tədbirlərdə iştirakına gəldikdə isə, qurumun qapıları tam hüquqlu əməkdaşlıq üçün hər zaman açıqdır. Son nəticədə bu, ölkə ölkənin təhlükəsizliyinə zəmanət baxımından Rusiyaya və QTMT-yə alternativ yoxdur. Bu, illərlə yox, əsrlərlə sübut olunub. Erməni xalqı tərəfindən qiymətləndirilib. Ermənistanın tarix kitablarında da öz əksini tapıb. Hansı ki, saxta dərsliklərlə onu silmək mümkün deyil.